Postmüharibə dövrü üzrə sosial dəstək paketi çərçivəsində mənzil və fərdi evlə təminat proqramı 5 dəfə genişlənib. Bu barədə Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov deyib. O bildirib ki, şəhid ailələrinə və müharibə ilə bağlı əlilliyi olan şəxslər 6000, ümumilikdə ötən dövrdə isə 14800 mənzil və fərdi evlə təmin edilib. Agentlik rəsmisi Çernobil əlillərinə göstərilən sosial xidmətlərdən də danışıb. Müharibə əlləri və şəhid əllərlə yanaşı Çernobil AES-də 50 olmuş hadisələrin aradan qaldırmasını ilə bağlı 50 olmuş şəxslərin də mənzil təminatı agentlik tərəfindən həyata keçirilir. 2021-ci ildə 271 nəfər, son 3 ildə isə 400-dən çox Çernobil hadisələri zamanı 50 olmuş şəxslər mənzillərlə təmin olunmuşdur. Paralel olaraq gözdən 50 olan şəxslərin də mənzil təminatı həyata keçirilir.